Bismillahirrahmanirrahim. Elhamdülillahi vahde ve salatu ve selamu ala men la nebiyye ve ade emme ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Elhamdülillahi gıncabınıza sebep kardeşimizin evladına ekkidi Allah subhanahu teala kabul etsin. Ve ekik İslam'ın kamilliğini gösterir. Tabii ki hikmetler büyüdü. Necə İslam uşaq balaca olanda artıq ona diqqət eləyir. Və gör, dinimiz bəs böyüklərə necə diqqət eləyir. Hər bir mərhələnin öz hökmü var, öz qaydaları var, öz yaxınlaşması var. Məsələn, uşağa bir cür, cavan vaxtı bir cür, həddi bula çatmaq, həddi buladan qabaq, hamısı əhkamları var. Və həmçinin ailə, qadın, qız, ana, nənə və həmçinin ata, oğul, qardaş. Hamısının şəriət, əlhamdə, kamildir. Allah subhanətə alə buyurur ki, əliyum əkməltü ləkum dinəkum. Hələ əyə. Yəni, bugün sənin dinini tamamladın. Və din hər bir şey, nə ki, ahirət məsələlərin, hətta dünya məsələlərini də zikr edir və nəinki deyir, həmçinin əlacını da göstərir. Ona görə bizə vacib olan nədir, qardaşlar? Sadəcə düzgün bu dini oxumaq, bu dini öyrənmək. Çünki dinimiz xoşlamayan məsələlərdən də biri budur ki, savadsızlıq. Yəni, öz-öz görürsünüz ki, cəmiyyət savasıdır dini cəhətdən. Yaşlı kişidir. Görürsən, elə şeylər danışır ki, əfsanələr, elə şeylər inanır ki, adam qalır təəccüb ki, bunu. Ola bilsin, hətta dünyavi cəhətdən ola bilsin, savadda olsun. Lakin, dəhşət, elə şeylər danışır ki. Ona görə, dini savad cəmiyyətdə mühümdir. Onunla cəmiyyət islah olur, düzəlir, onunla cəmiyyətdə yalancılar azalır, şeytanlar azalır, şarlatanlar azalır. Və nə üçün, məsələn, görürsünüz ki, cəmiyyətdə savadsız olanda dini cəhətdən xüsusən, o cəmiyyətdə kimlər olur? Baxıcılar, mehdilər, isalar, nə bilim, cürbəcür, rusalkılar, cürbəcür, cürbəcür. Ona görə bu da nə dəlildir? Dəlildir ki, cəmaat savadsızdır dini cəhətdən və elə adamlar da bu savadsızlıqdan, bu boşluqdan istifadə edirlər. Ona görə bizə vacib olan nədir? Birinci oxumaq, sonra oxuduğumuzu əməlləmək, sonra oxuduğumuza əməl etdiyimizə dəvət eləmək, sonra oxuduğumuza, əməl etdiyimizə, dəvət etdiyimizə səbir eləyək. Elə bu, Əsr surəsinin mənasıdır. Allah subhanətə alə buyurur ki, Vəl əsri, vəl əsr, innəl insənə ləfi xusur, illəl-ləzinə əmənu və amilu salihət və təvasav bil haqq və təvasav bil sabr. Ona görə bu istiqamətdə geçir Allah-ı Rabbani qaydalarla, yönətmələ nəcət tapacaq. Həm dünyavi məsələlərdə, həm dini məsələlərdə, həm axirət məsələlərdə. Ona görə Şafii rahimahullah, əgər ondan nəql səhihdirsə bu, bu nəql, o bu ayı, bu surəni oxuyandan sonra dedi ki, əgər bu surə bir dənə nazil olsaydı müsəlmanlara, bəstəri idi, əgər bunu düzgün başa düşüb əməl eləsəydilər, bəstəri idi. Təsəvvürlə, balaca bir surə. Təsəvvürlə, Quran. Quran. O bir surələr. Bundan bitmir axı. Bu bir dənə surədir, balaca bir surə. Bundan əlavə, 113 dənə surə var. Bundan 114. Təsəvvürlə, onlarda nələr var. Sadəcə, nə lazımdır? Oxumaq,
düzgün başa düşmeyi, yani əməl eləməyi, dəvət eləməyi və səbirlə. Bu istiqamət, elhamdülillah, bu əsaslardan biridir, dinin əsaslarından. Və bunu tövsiyə eləm özümə və sizə. Allah subhanahu taala bizə işin faydalarından etsin. Və səlamu aleykum və rahmetullahi və barakatuhu.